Hər kəsə salam. 5-ci sinif dərslərinə davam edirik. Unit 10, Lesson 3, Thinking Beautifully. Bölmə 10 dərsi, 3-cü dərsimiz gözəl oxumaq. Thinking burada mahnı nəğmə oxumaq mənasına anlamına gəlir. Bu grammar adverbs, qrammatikamız zərflərdir. Bu dərsdə zərflərdən bəhs edəcəyik. Exercise 1, çalışma 1. Ask and answer the questions. Soruşun və suallara cavab verin. Are you good at thinking? Sən oxumaqda yaxşısan və yaxud oxumağı yaxşı bilirsən. Əgər oxumağı yaxşı bilirsinizsə, deyə bilərsiniz ki, I am good at thinking və yaxud no, I am not good at thinking. Mən oxumağı yaxşı bilmirəm. Belə də cavab verə bilərsiniz. Sonra, which songs do you like singing? Hansı mahnıları oxumağı xoşlayırsan? I like singing folk music. Mən xalq musiqisini oxumağı xoşlayıram. Və yaxud I like singing jazz, rock, pop və s. Və classic music, klasik musiqini xoşlayıram oxumağı. Belə cavablar verə bilərsiniz. Exercise 2, çalışma 2. Listen to the conversation and answer the question. Söhbətə qulaq as və suala cavab ver. Who are the children talking about? Uşaqlar kimin haqqında danışır? Bu suala cavab vermək üçün biz söhbətə qulaq asmalıyıq. Gəlin qulaq asaq. Track 66. Listen, I think it is Layla. Yes, it's Layla. She's singing beautifully. She sings very well. You know, it is because she's from Karabakh. My grandfather says many people from Karabakh can sing well. That sounds interesting. Shams, come here quickly. Just listen, it's fantastic. Layla is talented. She sings well, she studies well, and she plays chess well. Demək, söhbətə qulaq asdıq. İndi gəlin söhbəti tərcümə edək. And track 66, 66-cı trackə baxırıq və tərcümə etməyə başlayaq. Jack, listen, I think it's Layla. Qulaq as, mən düşünürəm ki, bu Leyladır. Murad cavab verir, yes, it's Layla. Bəli, Leyladır. She singing beautifully. O, gözəl oxuyur. Jack cavab verir, she sings very well. O çox yaxşı oxuyur. Murad, you know it's because she's from Qarabağ. Sən bilirsən, çünki o Qarabağdandır. My grandfather says many people from Qarabağ can sing well. Mənim babam deyir ki, Qarabağdan olan çox insanlar yaxşı oxumağı bacarır. That sounds interesting. Çox gözəl səslənir. Jack cavab verir, Shams, come here quickly. Shams, cəld bura gəl. Just listen, sadəcə qulaq as. It's fantastic. Möhtəşəmdir. Layla is talented. Layla istedadlıdır. She sings well, she studies well, and she plays chess well. O yaxşı oxuyur, yəni nəğmə oxuyur mənasındadır. Və dərslərini yaxşı oxuyur, studies well, yəni dərslərini yaxşı oxuyur. And she plays chess well və şahmatı yaxşı oynayır. Baxırıq sualımıza. Burada sual verilmişdi ki, who are the children talking about? Uşaqlar kimin haqqında danışır? Deyəcək ki, the children are talking about Layla. Demək, baxırıq üçüncü çalışmaya. Üçüncü çalışmada belə deyilir. Listen again and complete the sentences. Yenidən qulaq asın və cümlələri tamamlayın. Layla can think well. Layla yaxşı oxumağı bacarır. Orada think qoyacaq. İkinci cümləmiz Layla is from Qarabağ. Layla Qarabağdandır. Üçüncü cümləmiz isə Layla is also good at studying and playing chess. Layla həmçinin oxumaqda və şahmat oynamaqda yaxşıdır. Yəni, Layla oxumağı və şahmat oynamağı yaxşı bilir. Bu anlama gəlir. Keçirik növbəti çalışmaya. Növbəti çalışmada deyilir. Read the sentences from the conversation. Söhbətdən olan cümlələri oxuyun. Choose A or B to complete the rule. Qaydanı tamamlamaq üçün A, B variantını seçin. Birinci cümləyə baxırıq. She is singing beautifully. O, gözəl oxuyur.
Orada qara hərflə verilmiş beautiful sözü zərfdir və fiilə aiddir. Many people from Qarabağ can sing well. Qarabağdan olan çox insanlar yaxşı oxumağı bacarır. Orada isə well zərfdir, çünki fiilə aiddir. Üçüncü cümlədə come here quickly. Come here quickly, buraya cəld gəl, cəld buraya gəl, belə tərcüməsini veririk. Və quickly burada göründüyü kimi ly şəkildə qəbul edib, demək zərfdir. Aşağıda yazılıb, the bold words are adverbs and they describe nouns or verbs. Qara hərflərlə seçilmiş sözlər zərflərdir və onlar təsvir edirlər isimləri yoxsa feilləri. Demək, zərflər bilavasitə bir qayda olaraq feilləri təsvir edir, sifətlər isə isimləri təsvir edir. Bunu bir qayda olaraq yadınıza saxlamağınız vacibdir. Və burada biz B variantını seçəcəyik, verbs feilləri təsvir edir. Və yuxarıda beautifully, well, quickly bunlar zərflərdir. Baxırıq qrammatikamıza. Qrammatikada aşağıda verilib, we add ly to the end of most adjectives to form adverbs. Biz ly şəkilçini bir çox sifətlərin sonuna artırmaqla zərf əmələ gətirə bilərik. Demək, but some adverbs are different. Lakin bəzi zərflər fərqlidir. Bəli, elə zərflər var ki, burada onlar ly şəkilçi qəbul etmir. Və məsələn, good var ki, sifət kimi götürürük, onu zərflik kimi o well əvəz edə bilir. Yəni, buna görə də deyirik ki, bəziləri fərqlidir. Adjectives describe a thing or person. Sifətlər əşyanı və yaxud bir şəxsi təsvir edə bilirlər. He is a slow worker. O, yavaş, yəni asta işçidir. Worker burada demək isimdir və slow isə sifətdir. Çünki sifətlər bilavasitə isimə aid olur və baxırsınız, qara hərfdən verilən sifətdir. İkinci, adverbs of manner describe an action. Demək, zərflər hərəkəti təsvir edir. Tərzi hərəkət zərfləri deyilir bunlara. He works slowly. O, asta işləyir. Works burada feildir. Slowly isə zərfdir. Çünki o, feilə aid olduğu üçün zərfdir və ly şəkilsi qəbul edib. Baxırıq burada adjectives, sifətlər slow, yavaş, slowly, yenə yavaş dilimizdə eyni tərcümə olunur, lakin sifətlər dediyimiz kimi isim aid olur, zərflər isə feilə aid olur. Bad, badly, beautiful, beautifully, quick, quickly. Demək sifətlər həm sifət, həm zərf kimi işlənə bilir. Demək, məsəl üçün, fast, fast, həm sifət, həm zərf kimi işlədə bilirik biz bunları. Good, demək, zərf kimi, well işlənir, good sifət kimi işlənir. Well isə onu zərf kimi əvəz edir. Hot, yenə ly şəkilsi qəbul etmir fast kimi, o həm sifət, həm də zərf kimi işlənə bilir. Demək, burada bir neçə əlavələr eləmişəm, misallar göstərmişəm. Birinci də yazmışam, good, well. Qeyd etdiyimiz kimi, good sifətdir, well isə zərfdir. Onları cümlədə işlətmişəm. He is a good boy, o yaxşı oğlandır. Və burada good sifətdir, çünki ismin qarşısında işləndi və ismin əlamətini göstərdi. He is a good boy, o yaxşı bir oğlandır, yaxşı oğlandır. He speaks well, o yaxşı danışır. Burada isə well niyə işlətdik? Çünki speak faildir, well isə zərfdir, zərf isə feilə aid olur. İkinci qeyd etmişəm mən burada. Həm sifət, həm də zərf kimi işlənənlər. Bunlar aşağıdakılardır. Hard, çətin, ağır, bərk mənası da var. Fast, cəld. Early, erkən. Late, gec. Long, uzun. Little, az, balaca. Və nəhayət, alone, tək, yalqız. Bunlar həm sifət, həm də zərf kimi işlənə bilir. Sonra baxırıq növbəti kənarda yazdığım example-a və burada fast izah etmişəm. Fast da yenə bunların arasında olan sözlərdən biridir. Fast həm sifət, həm də zərf kimi işlənə bilir. He's a fast swimmer. O, sürətli bir üzgüçüdür. Burada fastın altından qırmızı xət çəkmişəm. Burada fast sifətdir, çünki məhz ismə aiddir, üzgüçüdür. Necə bir üzgüçüdür? Sürətli, yəni cəld bir üzgüçüdür.
Sonra he swims fast. O sürətli üzür. Artıq burada fast zərfdir. Lakin fast ly şəkildə qəbul etmir. Bunu çaşmaq lazım deyil. Burada fast adverbdir. Yəni zərfdir. İndi isə baxaq dərsliyimizdə olan, dərsin içərisində olan yeni sözlərin mənasına. Bunları lazımdır ki, lüğət dəftərinizə köçürüb mənasını öyrənəsiniz. Baxırıq, to listen, qulaq asmaq. To think, düşünmək, fikirləşmək. To think, oxumaq, nəğmə oxumaq, yəni mahnı oxumaq mənasına gəlir. Talented, istedadlı. Quickly, cəld, sürətli. Well, əla, yaxşı. Slowly, yavaş. Fast, sürətli. Hard, çətin, ağır. Worker, işçi. Swimmer, üzgüçü. Driver, sürücü. Writer, yazıcı. Növbəti səhifədəki 5-ci çalışmaya baxırıq. Complete the sentences with the adverbs. Cümlələri zərflərlə tamamlayın. Example verilib burada. Tom is a bad player. Tom pis bir oyunçudur. Orada bad sifətdir. Çünki oyunçuya aiddir, isimə aiddir və orada bad sifətdir. İkinci cümlədə isə he plays badly. O pis oynayır. Badly orada zərfdir. Çünki məhz play fiilinə aiddir. Onun tərzini bildirir. Necə oynayır? Pis oynayır. Burada isə badly zərfdir. İkinci, daha doğrusu birinci cümləyə baxırıq. Lala is good cook. Lalə yaxşı bir aşbazdır. Burada good sifətdir. Gördüyünüz kimi qeyd olunub. She cooks, o bişirir. Necə? Well. Orada qoyacaq well. Çünki well good'u demək zərf kimi əvəz edir. İkinci cümləyə baxırıq. Ömər is a fast swimmer. Ömər sürətli bir üzgüçüdür. Orada fast sifətdir. Çünki isim aiddir. Swimmer orada üzgüçüdür. Bayaq o cümləni qeyd etmişdim. He swims fast. O sürətli üzür. Yəni cəld üzür. Sonra Aysel is a hard worker. Aysel çalışqandır. Çalışqan bir işçidir. Belə də deyə bilərik. Gərgin işləyən bir işçidir. Belə də deyə bilərik. She works. O işləyir. Necə işləyir? Hard. Burada da hard qoyacağıq. Çünki hard zərfdir və fiilə aiddir. Hard zərf olarkən ly şəkilçi qəbul etmir. Yuxarıdakı hard worker orada işçiyə aiddir, orada sifətdir. Buradakı hard sifətdir. İkinci qoyduğumuz isə zərfdir, məhz fiilə aiddir. Növbəti dördüncü cümlədə Joseph is a slow writer. Joseph yavaş, yəni asta yazıçıdır. Slow burada sifətdir. Necə bir yazıçıdır? Asta bir yazıçıdır. He writes slowly. O yavaş yazır, asta yazır və orada slowly zərfdir, məhz fiilə aiddir. Axırıncı cümləmiz George is a bad driver. George pis bir sürücüdür, orada bad sifətdir, drive sözünə aiddir, isim aiddir. He drives badly. O pis sürür, orada isə badly zərfdir, çünki fiilə aiddir. Növbəti çalışma 6-cı çalışmadır. Choose the correct option, düzgün fikri seçin. Birinci cümləmiz belədir. She plays the piano beautiful or beautifully. O piyaninanı gözəl çalır. Sifət olacaq, yoxsa burada zərf olacaq. Əlbəttə ki, zərf olacaq. Çünki fiilə aiddir, play fiilinə aiddir. Çalmaq fiili var orada. Qoyacaq, she plays the piano beautifully. Sonra, the music is beautiful or beautifully. Əlbəttə orada beautiful olacaq. Çünki musiqini təsvir edir. Sifət qoyacaq ora. Musiqi gözəldir. Beautiful. The music is beautiful. Sonra üçüncü. He is a bad or badly cook. O pis aşbazdır deyəcəyik. Və ismi təsvir etdiyi üçün sifət qoyacaq. He is a bad cook. O pis aşçıdır, aşbazdır. Belə də deyə bilirik. Sonra dördüncü cümləmizdə deyilir. His English is good or well. Onun ingilis dilisi demək good qoyacaq, yoxsa well qoyacaq. Əlbəttə ki, orada good olacaq. Çünki burada heç bir fiildən söhbət getmir. Sifət olacaq. Onun ingilis dilisi yaxşıdır. Yəni, ingiliscə yaxşı, yaxşı anlamı var, duyumu var. İngilis dilisi yaxşıdır. Belə deyirik, good. My friend speaks English good or well.
Mənim dostum ingiliscə yaxşı danışır, good olacaq, yoxsa well olacaq. Əlbəttə ki, danışmağa aiddir, fiil var burada. Fiili təsvir edirsə, zərf qoyacaq, ona görə well qoyacaq ora. Altıncı cümlədə he's reading the book slow or slowly. Qoyacaq slowly, çünki o kitabı asta oxuyur, yavaş oxuyur. Zərf olacaq burada. He drives the car fast or fastly. Demək burada biz bayaq qeyd etdik ki, fast zərf kimi ly şəkilsi qəbul etmir və biz bunu fastly yaza bilmərik. He drives the car fast. Belə olacaq. O maşını sürətlə sürür. My classmates work hard or hardly. Mənim sinif yoldaşlarım gərgin işləyir, yəni gərgin halda çalışır. Deyəcəyik ki, demək, my classmates work hard olacaq. Çünki niyə? Çünki hard da fast kimi ly şəkilsi qəbul etmir zərf olarkən. İlə hard qoyacağıq. Burada hər ikisini də çaşdırmaq üçün ly şəkilsinin istifadə edilmişdir. Baxırıq növbəti çalışmamıza. 7-ci çalışmada deyilir. Walk and ask questions to find someone who. Gəz və soruş, bir kimsəni taparkən soruş, kim, who thinks badly, kim pis oxuyur, who draws well, kim yaxşı rəsim çəkir, who eats lunch slowly, kim yavaş yeyir qəlyan altısını, who swims fast, kim sürətli üzür, who sings beautifully, kim gözəl oxuyur, who cooks well, kim yaxşı pişirir, who speaks English well, kim ingilis dilini yaxşı danışır. Bu tipli sualları verib cavablandıra bilərsiniz öz yoldaşlarınızla. Baxırıq 8-ci çalışmaya. 8-ci çalışmada belə deyilir. Write about your friends. Dostlarınız haqqında yazın. Use adverbs. Zərflərdən istifadə edin. Öz yoldaşlarınız haqqında yaza bilərsiniz və onların xüsusiyyətlərini sadalayarkən tutalım deyirsiniz ki, my friend Orhan swims well. Mənim dostum Orhan yaxşı üzür. Və yaxud my friend Orhan swims fast. Belə də deyə bilərsiniz. Tutalım my friend Hüsniyə cooks well. Yaxşı bişirir. Belə də deyə bilərsiniz. Yəni dostlarınız haqqında fikirlər söyləyərkən zərflərdən istifadə etməlisiniz. Baxırıq mistake detector-də. Görək səhv burada hardadır. Find grammar mistakes. Qrammatik səhvləri tapın. Birinci cümlə belədir. My uncle drives his car fastly. Mənim əmim maşını sürətli sürür və mən bayaq qeyd etdim ki, fastly olmaz, ly şəkilsi qəbul etmir, üzərinə xətt çəkib qoydum fast. My uncle drives his car fast. Belə olmalıdır. Sonra I am a slowly writer. Mən ləng yazıçıyam. Burada sifət olmalıdır, çünki yazıçını təsvir edir, isimi təsvir edir və deyəcək I am a slow writer. Belə olacaq cavab. Sonra, we can speak English good. Biz ingiliscə yaxşı danışa bilirik. Burada zərf olmalıdır. Good-u isə zərf kimi well əvəzləyəcək. We can speak English well. Belə olacaq. My friends swim slow. Mənim dostlarım asta üzür demək istəyir. Yavaş üzür. Slow olmaz. Çünki slow burada sifətdir. Zərf qoyarkən deyəcək slowly. My friends swim slowly. Mənim dostlarım asta üzür, belə deyək. Belə, bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənə dək.